Ötən əsrin 50-ci illərində, yəni müharibədən sonraki dövrlərdə həyatın çətləri çox ağır idi. Üstəlik də ki, bir rəssam qadın üçün iki qat çətin idi. Azərbaycanın ilk rəssamlarından olan Maral Rəhmanzadənin də əsərlərində elə həmin dövrün reallıqları əks olunub. Maral Rəhmanzadənin mənzərələrdən ta qrafika, linogravür, sulu boya və rəsm portretlərinə qədər bütün işlərində tərənnüm etdiyi vətəninə hədsiz sevgisi olub. Maral xanım öz vətənini çox sevirdi. Azərbaycanı qarış-qarış gəzib, demək olar ki, bütün bölgələri gəzmişdi və onun təbiətini, insanları, sonra məişətini təsvir etmişdi. Demək olar ki, kənd, sonra təbiət mənzərələri onun yaradıcılığında böyük rol oynayır. Sonra Maral xanım həmçinin Azərbaycan qadını obrazına da çox diqqət yetirmişdi. O idealizə olunmuş Azərbaycan xanımını təsvirinə böyük rol verir. Maral Rəhmanzadə əsrlərlə təkmilləşən mövzulara yeni nüanslar gətirməklə təsviri incəsənətdə orijinal mövzular açan ilk və demək olar ki, yeganə qadın rəssamdır. Rəssamın yenilikləri bununla bitmir. Neftçilərin ağır və nəcib əməyini dəyərləndirən elə məhz Maral Rəhmanzadə olub. Честно говоря, на вопрос Mən Ukraynadanam. Burada memarlıq və dizayn sferasını təmsil edirəm. Əsasən landşaft memarlığı ilə məşğulam. Elə bu məqsədlə də mən Azərbaycanlıyam. Bu sərgiyə mən dostlarımın, təşkilatçıların sayəsində düşmüşəm. Onlara öz təşəkkürümü bildirirəm. Düzdür, hələ sərgi ilə tam tanış olmamışam. Amma düzünü desəm, texnika məni çox təəssüratlandırdı. Odur ki, mənim üçün hələ də belə istedadlı rəssamların əsərləri ilə tanış olmaq çox xoşdur. Maral Rəhmanzadənin müasir milli rəngkarlıq sənətinin inkişafında da rolu böyükdür. O kitab qrafikası sahəsində də geniş fəaliyyət göstərib, bədii əsərlərə illüstrasiyalar çəkib. Maral Rəhmanzadənin klassiklərimizdən Nizami Gəncəvi, Şah İsmail Xətai, Məhəmməd Füzulinin kitablarına verdiyi bədii tərtibatlar, çəkdiyi illüstrasiyalar oxucuya əsərin məzmunu və qayəsinin obrazlı çatdırılmasında mühüm rol oynayıb.